Assalamu alaikum. Sizlər bilən birlikdə duet Vaytan. Əziz Seyfullah. Həm Dilşad Zagirov. Assalamu alaikum. Mən Rahim Hamrayev, Dərishat Topadın. Assalamu alaikum. Mən Artur İlaxunov. Assalamu alaikum. Mən Rustam Niyazov, Diyar Topadın. Assalamu alaikum. Mən Zulfiqar Zayidov. Assalamu alaikum. Mən Akimjan Azanov, Tumar Topadın. Bütkül dünyadaki. Yerken Çulakay Cihan Gayrettiki. Bencim, küçük bencim, korgastiki. Avat, altı, çonçağan, küçük çıgandiki. Sadır, nadek, köktaldiki. Ahkent, kırık kutuk, nağırçıdiki. Çonca, galcat, açın okudiki. Ketmen, şunkar, doğundiki. Dardamtu, tügmen, uzuntamdiki. Kırgısay, bahar, aksu, küçük aksu diki. Sümbe, dolata, ar dolatadiki. Avat, şerin, taştıkarası, çarındiki. Çilek, karyuta, basintiki. Karturuk, dostluk, koram, malavaydiki. Masak, lavar, teşkensudiki. Avat, teşkensaz, bayandaydiki. Güldala, kızıltuğdiki. Almuta, tuzlu bastau, besağaş, talgardiki. Kızıl gayret, azat, gorni gigantiki. Dostluk, aksay, kalkamandiki. Zarevostok, hüccet, aerodromdiki. Рабочий поселок, развилка, аэропорттики. Тахчапай, Султан Корган, Алгабас, Айнабулахтики. 6-чи, 7-чи, 8-чи, 9-чи бригадыдики. Каскелин, Узнагаштики. Алтын бишик, Әлмиректики. Астана, Алматыдики. Атырау, Жезказгандики. Караганда, Көкшетаудики. Костанай, Кызылордадики. Павлодар вэ Семейдики. Талдыкорган, Уральскидики. Усть-Каменогорск, Шымкенттики. Шундахла, Түткүл, Дүниядики. Momulani, anılani, hanımlani, hədilani, qızlani və sınırlani, qeyin anı bilən kelinlərini, bugünkü 8-ci Noruz, xanım qızla meyrimi bilən təbrikləyimiz, meyriminla mübarək olsun. Ardolatı diki, qızıl qayrət. Hədə bir minutda. Assalamu aleyküm. Benim dəttim. Usть-Каменогорск. Усть-Каменогорск.